Açın. Baba yaşı. Baba. Beyi beyi beyi. Beyi atla vura vura vura. Hikmət Hacıyev Ağdamda Qarabağla futbol oynadı. Ağdama səfər edən Qarabağ komandası İmarət stadionunda olub. Klub nümayəndələri və futbolçular ermənilər tərəfindən dağıdılmış arenanın meydanında futbol oynayıblar. Oyun iştirakçıları arasında Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Azərbaycan Respublikası Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev də olub. O, topa ilk toxunuş etdikdən sonra Qarabağla birgə futbol oynayıb. Buna girmeyin. Buna girmeyin. Abi. Hayır, pas oyun. Helal. Açın. Baba, yaşı. Beyin. Beyin, beyin. Beyin, atla. Gel. İlişki. İlişki. Ben kapatıyorum. Kaka kaldı. Aşağı. Bu gelsin. Baba. Gel. Kaka kaka. Kaka kaka. Karnından nasıl yapmadın? Hala kardeş biraz arkaya çekil. Arkaya gelmeyeceksin şeyde. Yaşa. Sen bize dönüyorsun. Ya. Bilmem. Tamam abi. Sen bir an bir oyun. Gel. Gel. Ha gel.